Sumqayıt şəhərində 70 illik yubileylə bağlı silsilə tədbirlər keçirilir. Belə tədbirlər sırasında şəhər qurucularının adlarının müxtəlif küçələrə verilməsi, barəliyevlərinin yaşadıqları binaya vurulması daxildir. Azərbaycan Respublikasının əməkdarı mühəndisi Nərçi Ağayevin barəliyevi Nəriman Nərimanov küçəsində onun yaşadığı binaya vurulub. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov qeyd edib ki, Nərçi Ağayev Azərbaycan Neft Kimya İnstitutunu bitirib. Sintez kauçuk zavodunda müxtəlif vəzifələrdə çalışıb. 1974-cü ildən 1990-cı ilədək 16 il Superfosfat zavodunda direktor işləyib. 1990-cı ildə Azərkənd Kimya İstehsalat Birliyinin sədri təyin olunur və 6 il bu vəzifədə çalışıb. Sonrakı illərdə Sintez İstehsalat Servis və Kommersiya Assosiasiyasının baş direktoru, Məişət Kimyası zavodunun direktoru vəzifəsində işləyib. Digər çıxış edənlər də Nərçi Ağayev ilə bağlı xatirələrini bölüşüblər. Nərçi Ağayev Respublikanın əməkdarı mühəndisi, Azərbaycanın maarif əlaçısı fəxri adlarına layiq görülüb. Qırmızı Əmək Bayrağı ordeni ilə təltif olunub. Texnika elmləri namizədi Nərçi Ağayev 20 ixtiranın 60-dan çox səmərələşdirici təklifin müəllifidir. Daha sonra barəliyevin açılışı olub. Rəhmətli Nərçi müəllimlə bizim münasibətimiz çox yaxın olubdu. Biz çoxdan arzulayırdık Nərçi müəllimin adı əbədiləşsin. Bizim yaxın qohumumuz Nərçi müəllimin xatirə lövhəsi açılışını təşkil etdilər. Nərçi müəllim çox gözəl şəxsiyyət olub və Sumqayıt üçün çox gözəl işlər görüb. Bu cür insanları yaddan çıxartmırlar. Bu təqdirə layiqdir və biz bunu dəstəkləyirik və prezidentimizə öz minnətdarlığımızı bildiririk. Allah Nərçi müəllimi rəhmətləsin. Sağ olsun dövlət başçımız, belə insanlara qiymət verir, onların barəfi yəni asılır, onlar diqqət mərkəzində saxlanılır. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.